Salam dostlar, bugün sizə Instagram takipçi iməsi necə edilir bunu göstərəcəm. Sadəcə 2 dəqiqədə takipçi sayınızı artıra bilərsiniz. Hər bir gerçək takipçilərdir. Şifrəsiz bir şəkildə bütün cihazlardan edə bilərsiniz. Həm telefondan, həm planşetdən, həm kompüterdən edə bilərsiniz. Necə edirsiniz? Sözü çox uzatmayacağım. Videonu sona qədər izləyin dostlar. Hər videomuzda olduğu kimi videonu bəyənib kanalımıza abunə olub Instagram istifadəsi adınızı yorumlara yazsanız pulsuz bir şəkildə sizlərə Instagram takipçi hədiyyə eləyəcəm. İndi isə gəlin sürətli bir şəkildə videomuza keçirərək, amma ilk öncə videonu xahiş edirəm sona qədər izləyin. Çünki bir ayar var ki, bu ayarı etmədən Instagram hesablarınıza pulsuz takipçi iləsi edə bilmərsiniz. Hər biri gerçək takipçilərdir. Baxın dostlar, Instagram hesabınızı gəlirsiniz. Instagram hesablarınıza gəldikdən sonra ayarlar bölümünə daxil oldunuz. Bura daxil olduqdan sonra buradan gizliliği bölümünə daxil olursunuz. Əgər hesabınız gizlidədirsə, hesabınızı hər kəsə açıq halda eləyirsiniz. Hesabınızı hər kəsə açıq halda etdiniz. Geriyə doğru qayıdırsınız. Instagram istifadəsi adınızı kopyalayırsınız. Instagram istifadəsi adınızı kopyaladıqdan sonra gəlirsiniz Google'a. Google'a gəldiniz. Google'a gəldikdən sonra takipçi.com yazırsınız. Çıxan ilk yaşıl loqolu sayt. Bu sayta daxil oldunuz. Burada gördüyünüz kimi Instagram paketləri var. Bizə lazım olan pulsuz bölüm var dostlar. Aşağıya doğru düşürük. Burada yaşıl rəngdə buton var. Bütün hilələr. Bura daxil olduq. Buradan Instagram paketləri, buradan Instagram izləyici, yəni takipçi paketinə daxil olduq. İstifadəsi adımızı bura yapışdırdıq. Az öncə kopyalamışdıq. Miqdarı seçirik. Günlük 2000 ədəd göndərə bilərsiniz. Hər biri gerçək takipçilərdir. Ən əsası Azərbaycanlı takipçi istəyirsinizsə, Azərbaycan serverini seçirsiniz. Göndər düyməsinə basaraq istədiyiniz qədər gerçək takipçiləri əldə edə bilərsiniz.